Investaz investisiya şirkəti sizi salamlayır. Amerika maliyyə bazarlarının son bir həftə ərzində likvidliyə olan tələbin artması Amerika Mərkəzi Bankının gələcək aylarda əlavə olaraq daha çox faiz azaldılmasına və istiqraz alışı proqramının bərpasına gedə biləcək ehtimallarını da artırıb. Nəticədə dolar aparıcı valyutalar nisbətən qiymətlərində ucuzlaşma müşahidə edilir və təhlillər əsasən doların orta qiyməti cari həftənin minimum səviyyəsindən aşağı istiqaməti qırarsa, avqust ayının minimum səviyyələrinə kimi 1%-ə kimi ucuzlaşa bilər. Söz gedən tendensiya əlvan metallar bazalarının qızıl olan tələbi də artırıb. Burada isə təhlillər onu göstərir ki, qızılın 1 ons üzrə qiyməti keçən həftənin maksimum səviyyəsinin yuxarı istiqaməti qırarsa, qızılın qiyməti 1529 dollar kimi də dəyər qazana bilər. Əlavə məlumatlar üçün investaz.az/analiz saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatımlarınızı uğurlar arzulayır.